Əkizlər, iyun ayında nəhayət çoxdan gözlədiyiniz fürsətə sahib olacaqsınız. Əkizlər işdə bacarıqlarını nümayiş etdirə və məqsədlərinə çatmağa yaxınlaşa bilərlər. Ola bilsin ki, çiyinlərinizə çox yük atmışsınız. Əgər stresisinizsə, istirahət üçün də vaxt tapmalısınız. İyun ayı əkizlər bürcü üçün romantik və ya gözlənilməz təcrübələrlə dolu çox emosional bir ay olacaq. Bu ay bürcün subay nümayəndələri yeni romantik münasibətlərə və ya hazırki partnyorları ilə ciddi münasibətlərə başlamaqda yaxşı vaxt keçirəcəklər. Bu ay yaxınlarınızdan müxtəlif sürprizlər gözləmək olar. Bu hadisələrin gözlənilməzliyinə baxmayaraq, içinizdə təəccüblənməyəcəksiniz. Evində dəyişiklik etməyi və ya başqa evə köçməyi planlaşdıranlar tələsik qərar verdiklərini anlayacaqlar və bu, gecikmələrə səbəb ola bilər. Bu ay dostlarınızın, qohumlarınızın və ya qonşularınızın ailəsində böyük görüşlə bağlı xəbər və ya hadisə sizi sevindirəcək. İyun ayında ailənizdə kifayət qədər hazırlıqlı olmadığını düşündüyünüz gəncin həyatında baş verəcək dəyişikliklər sizi narahat edəcək. İyun ayında uşaq və ya ailənizin başqa bir üzvü ilə bağlı məsuliyyətli öhdəlikləriniz olacaq. İyun ayında gözlənilməz qərarlar və hərəkətlər üçün əsas ola biləcək, nəticələri hazırlıqsız olacaq münaqişələrdən qaçmağa çalışın. Bu ay ərzində planlarınızda gözlənilməz dəyişikliklərlə üzləşəcəksiniz. İyun ayında uğurunuz, səyləriniz və çox nadir hallarda şansınız hesabına olacaq. Özünüz və ya ailəniz üçün hədiyyə, alış və ya hansısa böyük, bahalı əmlakdan həzz ala bilərsiniz. Əkizlər bürcü kişiləri sağlamlıqlarına daha çox diqqət yetirməkdə, kifayət qədər uzun müddətdir təxirə salınmış problemləri həll etməkdə yaxşı olacaqlar. Sevilən birinin sağlamlığında problem və ya narahatlıq ola bilər. Ümumiyyətlə, bu ay müvəffəqiyyət əldə etmək asan olacaq, ancaq onu hədiyyə olaraq qəbul etməyəcəksiniz. Sizdən çox çalışmağınız və onlara nail olmaq üçün səyləriniz gözlənilir. Şəxsi əşyalarınızı itməkdən qoruyun. Əkizlər bürcü qadınları iz buraxacaq, eyni zamanda əhəmiyyətli bir dərs olacaq bir çox stresli vəziyyətlərdən keçəcəklər. Şir, qoç və ya oxotan bürcü altında doğulan insanlarla bağlı xəbərlər və təcrübələr gətirə bilər. Keçmişinizdən bəzi hadisələr və ya insanlar bu ay aktual olacaq və səbəblər çox fərqli olacaq. İyun ayında hadisələr sizə ya tələsdiyinizi, ya da işləri çox yavaş etdiyinizi göstərəcək. İyunun əvvəlində hakim planetiniz Merkuri ayın üçündə düz döndüyü zaman buludların təmizlənəcəyini gözləyin. Hələ dərindən düşünsəniz belə, çaşqınlıq aradan qalxacaq və intuisiyanız daha etibarlı olacaq. İyunun 4-də Saturn geriyə doğru hərəkətə başlayacaq və öz ən pis tənqidçiniz ola biləcəyiniz bir dövrə başlayacaq. Özünüzə şübhə ilə edəcəyiniz işlərə saxta məhdudiyyətlər qoymamağa çalışın. Sizi saxlayan tək şey özünüzsünüz. İyunun 13-də Merkuri əkizlər bürcünə qayıdanda özünüzü adi danışan, əyləncəni sevən halınızdan çox daha xoşbəxt hiss edəcəksiniz. Ertəsi gün sevgi zonanızda tam ay yaxşı xəbərdir, xüsusən də münasibətləriniz son vaxtlar yorğunluq verirsə. İyunun 21-də gün dönümü enerjiləri bolluğa çox diqqət yetirir, həm artıq yaratdıqlarınıza, həm də gələcəkdəkilərə. Minnətdar olmaq və ilin qalan hissəsi üçün iddialı planlar qurmaq üçün ideal vaxtdır. İyunun 22-sində Venera əkizlər bürcünə keçdikdə özünüzü çox şən hiss edəcəksiniz. Əgər subaysınızsa, xoş tanışlıqlar mümkündür.